Azərbaycan gəncləri vətənpərvərdirlər, vətənə bağlıdırlar. Hər bir Azərbaycan vətəndaşı Qarabağ ağrısı ilə yaşayır. Bu bizim böyük yaramızdır. Bu yara sağalmayana qədər Azərbaycan xalqı rahat yaşaya bilməz. Mən şübhə etmirəm ki, biz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Həm hal-hazırda Dağlı Qarabağın inzibati hüdudlarından kənarda olan, işgal edilmiş torpaqlarda Azərbaycan dövlətinin suverenliyi bərpa edilməlidir və ediləcəkdir. Eyni zamanda Dağlı Qarabağda Azərbaycan bayrağı dalğalanmalıdır və dalğalanacaqdır. Bizim artan siyasi gücümüz, hərbi potensialımız o müqəddəs günü yaxınlaşdırır. Bugün bizim ordumuz həm peşəkarlıq, həm döyüş qabiliyyəti, həm maddi texniki təchizat baxımından bölgənin ən qüdrətli ordusudur. Öz ərazi bütövlüyümüzü istənilən yolla, o cümlədən hərbi yolla həll etmək bizim suveren hüququmuzdur. 17 ildir ki, mən Azərbaycanın rəhbəriyəm. Bu illər ərzində yetişən insanlar bu torpaqları aldılar. Gənc nəsil, yaşlı nəsil, təcrübəli insanlar, bütün xalqımız, bütün etnik qrupların nümayəndələri, bütün dinlərin nümayəndələri bir yumruğa birləşir.